Azərbaycanda artıq koronavirusa qarşı vaksinasiya prosesinin birinci mərhələsi başlandı və ilkin mərhələdə səhiyyə işçiləri peyvənd olunur. 20 dəqiqə olar mən özüm vaksinanı elətdirmişəm. Heç bir narahatçılıq yoxdur. Özümü çox yaxşı hiss edirəm. Özümü yaxşı hiss edirəm. Bütün o çəkinən insanlara məsləhət görərdim ki, vaksinasiya eləsinlər. Çünki burada bir qorxulu bir şey yoxdur, heç bir əks göstərişi də yoxdur. Yəni vaksinasiya olunacaq hər bir vətəndaş öncə müayinədən keçərək onların təzyiqi, temperaturu və digər sağlamlıq imkanları yoxlanılır. Daha sonra isə bu prosesə cəlb olunur. Bəzən vətəndaşlar vaksin vurdurduqdan sonra artıq qorunmağa ehtiyac olmadığını düşünür. Ancaq həkim infeksionist Nəzrin Mustafayeva bunun yanlış fikir olduğunu qeyd edir. Ümumiyyətlə, tibbdə 100% qoruyuculuq göstərən heç bir vaksin mövcud deyil. Bu vaksində həmçinin insanların immun statusundan, immunitetinin vəziyyətindən, yəni fərdi göstəricilərindən asılı olaraq müxtəlif cür özünü biruzə verə bilər. Bəzi şəxslər ola bilər ki, hətta vaksin vurdurmasından asılı olmayaraq belə onlarda qoruyuculuq formalaşmasın. Bu kimdə olacaq bu proses? Ona əvvəldən ehtimal edə bilmirik deyə mütləq şəkildə biz qorunma tədbirlərimizə də bir müddət riayət edəcəyik. O vaxta qədər ki, həm ölkəmizdə, həm dünyada ya da kütləvi şəkildə artıq vaksinasiya prosesi kifayət qədər kütləvilik əldə etsin və əhalinin böyük hissəsi peyvəndlənmə prosesini keçmiş olsun ki, biz xəstəlik saylarında ciddi azalma müşahidə eləyək və yalnız o zaman biz arxayın deyə bilərik ki, maska, məsafə bu kimi tədbirlərə artıq ehtiyac yoxdur. Qeyd edək ki, artıq dünyanın aparıcı ölkələrində Amerika Birləşmiş Ştatları, Avropa ölkələri, Türkiyə və s. kimi yerlərdə vaksinasiya prosesindən start verilib. Azərbaycan bu məsələdə də liderlər sırasındadır.